Netflix video yayın platforması üzrə ən bahalı layihələrdən olan Russo qardaşlarının Boz Adam filminin premyerası olub. Filmdə keçmiş Mərkəzi Kəşfiyyat İdarəsi agentinin hekayəsindən bəhs edilir. O, müəyyən səbəblərdən qatilə çevrilir. Bir vaxtlar tərəf müqabilə olan dostu isə keçmiş agenti öldürmək üçün təlimat alır. Ekran işində baş rolları Ryan Gosling, Chris Evans, Anna de Armas və Billy Bob Thornton kimi məşhur simalar canlandırır. Filmin büdcəsi 200 milyon dollardır. Marvel şirkətinin ərsəyə gətirdiyi Qara Pantera 2 filminin video çarxı izləyicilərin böyük marağına səbəb olub. Trailer yayımlandığı ilk 24 saat ərzində 172 milyon tamaşaçı tərəfindən baxılıb. Video çarx sosial şəbəkələrdə də geniş müzakirə mövzusudur. Ekran əsərinin premyerası 2022-ci il noyabrın 11-də olacaq. Yeni versiyada çəkilmiş Terminator, Qaranlıq Talələr filmindən də xəbərimiz var. Elmi fantastika janrında çəkilən ekran işi uğursuz alınaraq iflasa uğrayıb. Terminator, Qaranlıq Talələr 2019-cu ilin oktyabrında nümayiş etdirilib. Büdcəsi 185 milyon dollar, kassa gəliri isə cəmi 260 milyon dollar olub. Məşhur rejissor James Cameron tərəfindən çəkilən ekran işi gələcəkdən gələn robotların hekayəsindən bəhs edir. The Avenue şirkəti kralların, döyüşçülərin, din və siyasi inancların əsl hekayəsindən bəhs edən epik film olan Orta Əsrlərin ilk video çarxını yayımlayıb. Rejissor Peter Yaklın ssenari müəllifi və rejissoru olduğu ekran işi Çex xalqının azadlığı uğrunda mübarizə aparan və Çexiyanın milli qəhrəmanı sayılan Jan Žižkanın həyatından bəhs edir. Filmin aktyor heyətində Sophie Lowe, Michael Caine, Til Schweiger, Roland Moller, Matthew Good və William Mosley kimi məşhurlar yer alır. Oktyabrın 3-dən 7-sinə dək Minsk və Smolensk'də MDB ölkələrinin 7-ci Evrasiya Doq sənədli filmlər festivalı keçiriləcək. Müraciətlər avqustun 1-dən qəbul edilir. İştirak üçün festival direktorluğuna ərizə təqdim edilməli, eyni zamanda filmin müəllif annotasiyası, yaradıcı heyət haqqında məlumat, fotoşəkillər və filmdən kadrlar olmalıdır. Film MP4 formatında qəbul edilir. Xatırladaq ki, Evrasiya Doq festivalı keçirdiyi ilk ildən öz hüdudlarını aşar beynəlxalq miqyas alıb. Festival nəticəsində post-sovet məkanında baş verən hər şey bütün dünyada insanların böyük marağına səbəb olur. Filmlərin seçilməsində əsas məyar MDB ölkələrinin ictimai-siyasi həyatına birbaşa və ya dolayısıyla təsir edən hadisələrin işıqlandırılması və müəllif tərəfindən şərh edilməsidir. Fəridə Hüseynli, Huma Süleymanlı, Mədəniyyət Xəbərləri.